Prezident İlham Əliyev fevralın 9-da milli qəhrəman Çingiz Qurbanovun ailə üzvləri ilə görüşüb. Keçən ilin dekabrın 29-da sizin oğlunuz əsgər Çingiz Qurbanov doğma torpağını müdafiə edərkən qəhrəmancasına həlak olmuş. Çingiz böyük qəhrəmanlıq, İgidlik göstərmişdir. Düşmənlə üz-üzə qalaraq, qeyri-bərabər döyüşdə bir daha düşmənə göstərdi ki, Azərbaycan əskəri nə qadir. Geri çəkilmədi, qorxmadı, baxmayaraq ki, tək başına böyük diversant qrupu ilə üz-üzə qalmışdır. Son nəfəsinə qədər vuruşmuş, bir neçə işğalçını məhv etmiş, şəhidlik zirvəsinə ucaltmışdır. Biz Çingizlə fəxr edirik, bütün Azərbaycan Çingizlə fəxr edir. Bu bir də göstərmişdir ki, Azərbaycan vətəndaşı, Azərbaycan gənci, əskəri heç vaxt bugünkü vəziyyətlə barışmayacaq. Bir daha göstərdi ki, Azərbaycan dövlətinin güclü əskərləri var. Böyük vətənpərvərlik, peşəkarlıq, rəşadət göstərmişdir. Mənfur düşmən bu dəfə də öz qeyri-insani mahiyyətini bütün dünyaya göstərmişdir. Bir aydan çox Çingizin nəşini qaytarmaq istəmir. Azərbaycan dövləti çox böyük səylər göstərmişdir. Eyni zamanda bizim beynəlxalq təşkilatlara müraciətlərimiz də cavabsız qalmamışdır. Və birgə səylərlə biz nail olduq ki, Çingizin nəşini vətənə qaytaraq təntənəli şəkildə Bakıda təntənəli vida mərasimi keçirilmişdir. Və ondan sonra Çingiz doğulduğu Qusar rayonuna aparılmış və orada da təntənəli mərasimdə torpağa tapşırılmışdır. Fürsətdən istifadə edərək bütün Qusar rayon sakinlərinə öz hörmətimi bir daha ifadə etmək istəyirəm. Çingiz kimi qəhrəman övladı Qusarlılar Azərbaycana bəxş etmişdir. Dekabr ayındakı növbəti təhribatın məqsədi aydın idi. Çünki keçən il aprel ayında erməni silahlı qüvvələri bizə qarşı silahlı təhribat törətməyə cəhd eləmişlər. Ancaq bu təhribat nəticəsində özləri peşman olmuşlar. Azərbaycan ordusu onlara elə zərbə vurmuşdur ki, bugünə qədər də özlərinə gələ bilmirlər. Aprel döyüşlərindən sonra nəinki Ermənistan ordusu, Ermənistan dövləti silkələndi. Generallar pagonları, vəzifələri itirdilər. Ermənistan cəmiyyətində panika, təşviş hökm sürürdü və bugün də bu davam edir. Azərbaycan ordusu, Azərbaycan dövləti işğal edilmiş. Torpaqların bir hissəsini işğalçılardan azad etmişdir. İndi o torpaqlarda bərpa işləri aparılır və Azərbaycan vətəndaşları o torpaqlara qayıdacaqlar. Ermənistan çox çalışdı ki, aprel döyüşlərindən sonra bu məsələyə beynəlxalq don gəlir. Çox çalışdı ki, kollektiv təhlükəsizlik təşkilatı ki, Ermənistan təşkilatın üzvüdür. Bu məsələ ilə bağlı öz mövqeyini bildirsin, halbuki bunun üçün heç bir hüquqi əsas yoxdur. Biz öz torpağımızdayıq. Bizim Ermənistan torpağına iddiamız yoxdur.
baxmayaraq ki, hamımız yaxşı bilirik ki, bugünkü Ermənistan tarixi Azərbaycan torpaqlarında yaradılmışdır. Ancaq öz torpağımızı biz heç kimə verəsi deyilik. Ona görə aprel döyüşləri və təmas xəttində yaşanan gərginlik və toqquşma bizim daxili işimizdir. Dağlı Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir. Bütün dünya Dağlı Qarabağı məhz belə tanıyır və bu münaqişənin həlli yalnız ölkəmizin ərazi bütövlüyü çərçivəsində öz həllini tapa bilər. Apreldən sonra müxtəlif yollarla Ermənistan çalışırdı ki, bu məsələyə digər ölkələri cəlb etsin. Ancaq bütün onların səyləri boşa çıxdı, heç bir nəticə vermədi. Və məhz Ermənistan-Azərbaycan sərhədində növbəti təhribatın törədilməsi məhz bu məqsədi güdürdü ki, bu dəfə üzv olduğu təşkilatı bu işə cəlb etsin. Bu dəfə də alınmadı. Ona görə ki, Azərbaycan Çingizin simasında bir daha qəhrəmanlıq göstərir. Ona görə ki, Ermənistan bir daha gördü ki, hətta bir əskərimiz onların canlı qüvvəsinə bərpa olunmaz zərbə vura bilər və belə də oldu. Biz öz torpağımızı müdafiə edirik. Bizim işimiz haqq işidir. Bu məsələdə Ermənistan-Azərbaycan Dağlı Qarabağ münaqişəsinin həlli yolunda bütün Azərbaycan cəmiyyəti birdir, həmrəlik göstərir, birlik göstərir. Bu bizim ümumi məsələmizdir və biz haqlıyıq. Çünki həm tarix, həm beynəlxalq hüquq normaları bizim mövqeyimizi müdafiə edir. Eyni zamanda bugün Azərbaycan Ermənistanla müqayisədə qat-qat güclü ölkədir. Təkcə iqtisadi və hərbi potensialına görə yox. Bax, Çingiz kimi evladlarımız bizim üstünlüyümüzü bir daha göstərir. Onun üz-üzə qaldığı diversantların sayı ondan çox idi. Və yəqin ki, Çingiz bilirdi ki, o ölümə gedir. Yəqin ki, bilirdi ki, o qeyri-bərabər döyüşdən salamat çıxmayacaq. Ancaq buna baxmayaraq, o vətən torpağını müdafiə etmək üçün ölümə getdi və şəhidlik zirvəsinə qalxdı. Bütün Azərbaycan Çingizlə fəxr edir. Mən sizə minnətdaram ki, belə gözəl evlad böyütmüşsünüz, Azərbaycana bəxş etmişsiniz. Ancaq Çingiz ölməyib, o bizim ürəyimizdə yaşayır, yaşayacaqdır. O, hərbçi üçün ən yüksək təltiflə təltif olunub, milli qəhrəman adı ona verilibdir. O bizim qəhrəmanımızdır, onun adı əbədiləşdiriləcəkdir və o həmişə bizim ürəyimizdə yaşayacaqdır. Mən bugün sizi dəvət eləmişəm. Dünən Çingizin 3 mərasimi verildi və bugün sizi dəvət eləmişəm ki, yüksək mükafatı Milli Qəhrəman Qızıl Ulduzu sizə təqdim edir. Ölkəmizin bu ali mükafatı tək ki, bizim deyil. Bütün bizim Azərbaycan torpaqları uğrunda şəhid olmuş şəhidlərimizə verilən sizin tərəfinizdən qiymətdir. Sizə dərin minnətdarlığımı bildirirəm, cənab. Mən bir şəhid atası kimi sizə əminləyirəm ki, sizin əmrinizlə silah keçirməyə bu saatdə hazıram. Vətənimizin torpağına hazır edəmək. Çox sağ olun, minnətdarım sizə. Sağ olun.